Biz Ermeniler değil. Bizim öz yolumuz var. Bizim öz amalımız var. Ve bu amal etrafında bütün Azerbaycan halkı birleşip ve bütün Azerbaycan halkı hemrelik ve temperverlik gösterir. Baxın, onlar Füzuliyə hansısa bir eybəcər ad veriblər. Bu ad sizin başınıza dəysin. Bu ad cəhənnəmə getsin. Bu ad yoxdur artıq. Madagiz adı da yoxdur, su qovuşandı. Başqa bizim tarixi adlarımızı da bərpa edəcəyik. Bunu Azərbaycan Prezidenti İlham Əliyev xalqa müraciəti zamanı deyib. Stat. Şuşaya dırnaqarası qurumun parlamentini köçürdürdüm bəs. Get köçür görüm necə köçürəcəksən. Bu saxta quldur dəstə başçısının dırnaqarası and içmə mərasimi keçirilən yer nə gündə oldu? Darmadağın etmiş yoranı, darmadağın. 7 şərt qoyurdun bizim qarşımızda, ultimatumla danışırdın. Görüm, hansı şərti qoyursan? Nə oldu bəs? Onun bunun ətəyindən yapışıb, yıxılıb, onun bunun ayağının altında imdad diləyirsən ki, Azərbaycanı durdurun, Azərbaycana deyin ki, dayansın. Çıx torpağımızdan dayanaq. Rədd ol torpağımızdan dayanaq. Mən bunu demişəm, gizlətmirəm. Azərbaycan xalqı da bunu deyir. Hər gün bunu deyirəm. Çıx, de ki, sabah mən buradan çıxıram, dayanırıq. Bizə qan tökmək lazım deyil, bizə torpaq lazımdır. İstənilən yolla bu torpağı biz alacağıq. Hər kəs bunu bilsin, deyə Prezident vurğuluyor.